Ərbaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bir əzərdə, 2-10-da, 7 sotun içində gözəl, möhtəşəm, tam təmiri bir həyət evimiz satışa çıxacaq. Hörmətli izləyicilər, Allah bütün ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin, ev haqqında sizə məlumatlarımı verəcəm. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə satdıran bu ev əvvəl şəxsi inşa olunmuş bir ev olub. Sonradan alınıb, təmir olunub. Bunu nəzərdə çatdırım. Alan adam gəlib özü yoxlatdıra bilər. Evi, fundamenti, kəməri hamısı atılıb qayda qanundan. Hətta bir hissəsi də monolitdir. İndi bunu nəzərdə çəqdimatda göstərəcəm. Gördünüz kimi bu evin xarici görünüşüdür. Həyəti bir sotdan çoxdur. 2-10-7 sotun içində inşa olunub. Yoldan da 92-91-170 marşrutlarından 400 metr məsafədə yerləşir. Yəni 5 dəqiqəli piyədə yoludur. Evin yan tərəflərində keçmək mümkündür, hörmətli izləyicilər. Bunu nəzərdə çatdırım. Bax, buradan arxa yan tərəfi də keçmək olur. Sol tərəfdən evi kurqaboy ətrafına pırlanmaq mümkündür. Ev 10.50-nin 13 metriyə evdir. Yəni, eni də yaxşıdır, uzunu da yaxşıdır. İndi mən sizi nəzərdə çatdırım, hörmətli izləyicilər. Demək, ev. Bax, bu dəhlizlə mətbəx isə bir də hamam. Monolit betondur. Qalan otaqlar amma atmadı. Bunu nəzərdə çatdırın. Demək, bu ev belə vəziyyətdə təhvil veriləcək. Yəni, aşağı ağardılıb, toklar atılıb, sistemlər çəkilib, santenik sistemlər çəkilib. Yəni, belə vəziyyət, amma yuxarı tam hazır vəziyyətdə veriləcək. İndi aşağıdakı sizə vəziyyəti nəzərdə çatdırın. Bax, burada, hörmətli izləyicilər, otaqları bölüb burada, bir, iki ailəsin burada şərait yarada bilərsiniz. Pəncərləri geniş, işıqlı pəncərlər qoyulub. Arxadan da məsafəsi var. 80-90 santimetrdə evin arxasında məsafəsi var. Hamısı ev zaborun içindədir, hasarın içindədir, belə deyək. Burada da otaqları bölmək olar. Bax, belə böldü, sağa sola atmaq olar. Eyni vəziyyətdə burada da yenə geniş bir otaqdır. Bunları da bölüb otaq yaratmaq olar. Aşağını istifol elə bilmək olar. Yəni, gələcəyə 2 aylə burada rahat qala bilər. Yəni, bunu nəzərdə çatdırın. Keçən indi evin içini yuxarıdan, proyektindən tanış olaq. Ev həqiqətən çox gözəl təmir olunub. Qalxaq indi evin içinə tanış olaq. Evdə təmir işləri üzrə demək olar. Təmir işləri demək olar tamamlanmaq üzrədir. Demək olar, qutarıb, aboylar zadı bulub, xırdapara işləri qalıb. Buradan da həyətiyanı bir dənə belə götürür, həyətin genişliyinə bir dənə. Hörmətli izləyicilər, bax, burada evin dəhliz hissəsidir. Bəyək qeyd eləmişdim, monolitdir. Buranın ev sahibi istifol edib. Mətbəx istifoldur. Dəhlizin eni 2 metrdən çoxdur. Rahat 2 metr var, 2.20 olar. Gəl. Bax, burada uşaq otağı. Haradasa 10 kvadrat. 12 kvadrat təxmin ölçü deyirəm. 1-2 kvadrat orada itirərəm. Təxmin ölçü deyirəm. Bura, qonaq otağı, yəni zalımızdır, bunu nəzərdə çatdırın. Ayaq altı döşəməsi laminatdır, bunu nəzərdə çatdırın. Yuxarı tavanlarda figurlar atılıb, sadə, çox yəmişit olunmayıb. Aboylar, bahalı aboylardır. Demək, şəbəkə ilə yığılıb, bunları da nəzərdə çatdırın. Zövqlü aboylardır, hörmətli izləyicilər. Keçən indi bu otağına tanış olaq. Burada bir yenə uşaq otağıdır. Pəncərləri hamısı, bax, görsünüz, havalanmağa uyğundur. Məsafə oradan evlərin arasında 2 metrə yaxın var, 2 metr rahat var, başqa evlərlə. Zabordan da 90 metr məsafəsi var, 90 santim, üzr istəyirəm. Burada da bir yataq otağı, bir 15-16 kvadratlıq bir yataq otağıdır, hörmətli izləyicilər. Buranın da, bax, belə bir, görsünüz, məsafə 2 metr, başqa evlərlə. 2 metr məsafə var.
Yani evler birbirine yakın değil, çok yakın değil. Pencereleri açsın, ev tam havasını almak olur. Şimdi burada da bir ev var. Burada da bir sanuzeldir. Sanuzelde gördüğünüz granit mermerden işlenir. Tam hazır vaziyette, duş kabının yerde koyulup. Tam hazır vaziyette, aksesuar ama burada hürmetli izleyiciler. Qiymetin danışımı nasıldır, bunu nezarete satdırım. Yani, aslında aksesuar koyulmaz. Yani ama yine de fark eləmir, ev verilende aksesuarsız satılır. Hürmetli izleyiciler, YouTube'da Sosial Əmlak kanalına daxil olursunuz, həm də TikTok səhifələrində həm bina evlər var, həm də həyət evləri var. TikTok'da da Sosial Əmlakla daxil olursunuz, həm YouTube'da, həm TikTok səhifəsində. İkisində də evlərimizi izləyə bilərsiniz. Kimlərsə evin satmaq istəyirsə 055-389-38-08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməkliyi göstərə bilərik. Əlavədə sosial.az saat açmışıq. Kim istəyirsə, Cemayin Nəzətlərin indi nömrələr də açılacaq. Birbaşa oradan öz evlərinizi, əşyalarınızı, nə istəsiniz bizim saytda pulsuz elan yerləşdirə bilərsiniz. Hörmətli izləyicilər, bu evində start qiyməti 125 min manat, yoldan 300-400 metr məsafədə. 125 min manat. Ev də çox gözəl, şəxsi inşa olunmuş ev olub. İndi bunu alıblar, təmir ediblər. Evin tikişi də gözəldir, təmiri də gözəldir. Ümumiyyətlə bizdə tikişlərdə hamısı fundament, kəmərlər hamısı istər tikənlər olsun, istər şəxsi adam olsun. Fərq eləmir, fundamentdən kəmərlər hamısı atılır, tam standartlara uyğun inşa olunur. 125 min start qiymət. Real aldı olsa endirim olacaq, birbaşa sahibinlə görüşəcəksiniz. Son sözü ev sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Abunə olmağı unutmayın. Bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Amin.